Bizim bugünkü ziyafətimizdə el ağsaqqalları, ağsaçlı kəpəzlər, dağ vüqarlı, şahin bağışlı atalarımız əyləşib. Atalarımız sözsüz ki, həmişə övlad üçün yaşayırlar. Mən ümumiyyətlə yaşamağı yanıb ərimək kimi başa düşürəm. Elə əsl insan odur ki, başqası üçün yaşayır. Atalarımız da bütün ömürlərini övladlara həsr edirlər. Gözünün nurunu, dizinin taqətini, qolunun qüvvətini övladlara bəxş edirlər. Allah heç bir evi atasız eləməsin. Xəlil Rza Ulutürk 90-cı illərdə Moskvada Lefortovo zindanında yatanda ömürgün yoldaşı Firəngiz xanım öz evlərində qalmırdı Xəlilin yoxluğundan. Amma hər dəfə Xəlil Rza yazırdı ki, ömrüm günün get öz evimizdə qal. Bir dəfə namə aldı ki, Xəlil, mən istəyirəm ki, qapının düyməsini basanda sən açasan qapını mənim üzümə. Avqustdaydı, amma evimiz buz kimidir. Çünki evdə Xəlil nəfəsi yoxdur. Yumruğu ilə bütün milləti ayağa qaldıran, qələmi ilə bütün dünyanı sirkələyən Xəlil Rza dəmir barmaqlar arxasında aciz qalmışdı. Dərdini qələmə dedi, qələm od tutdu, yandı. Ömürgün yoldaşının adından yazdı ki, 35 il bir isindik bir ocağın istisinə, sevib qızıl şöləsini dözdük acı tüstüsünə. Qəsr saray tikməsək də yaxşıca bir yuva qurduq. Ləyaqətlə keşiyində gecə, gündüz, ayıq durduq. Bir yaşadıq 35 il duya-duya, sevə-sevə. İndi qayıt dön deyirsən, sənsiz nə cür dönüm evə? Qoy bütün evlərdə ata nəfəs olsun. Ata böyük varlıqdır. Ata olmaq asandır. Amma övlad üçün atalıq eləmək çətindir. Ötür keçən o günlərə, o aylara, o illərə, dırmaşdığım yamaclara, boylandığım dərələrə bir də baxdım. Zirvəsində qartal süzən, sinəsində maral gəzən o dağlara, qoruduğum meşələrə, durna gözlü bulaqlara, o çağlara bir də baxdım. Göbəyimi burada kəsib xatun nənə, bələyimin əskisini bu bulaqda yuyub anam göy otların üstə sərir. Saçlarıma burada mənim dağ küləyi sığal verir. İlk iməyə bu dağların cığırında başlamışam. Şirin şəkər nəğmələri çobanların tütəyindən ovlamışam. Corabımı tərs giyəndə yana-yana ağlamışam. Aylar keçdi, illər ötdü. Şir biləkli, qurt ürəkli, qorxu bilməz, geri dönməz igid oldum. Məhəbbətə əsir düşdüm. Qonşu qızı tutdu gözüm. Özüm seçdim, özüm sevdim, ancaq özüm. Quzu otaranda, yamacda, yalda, gözlərim qalardı o gələn yolda. Bəzən də küsərdim öz ürəyimdə. Yanıb köz olardı söz ürəyimdə. Bax, beləcə, mən sevərək ailə qurmuşam. Ləyaqətlə keşiyində gecə, gündüz, ayıq durmuşam. 9 övlad böyütmüşəm, 14 nəvə. Böyütmüşəm mən onları sevə-sevə. Onda canım sağ olubdu, onda kefim çağ olubdu. İndi isə diş tökülür, bel bükülür. Gülşənimə qış gəlibdi, şəvə saçlar ağ olubdu. Ömrümün baharını pay vermişəm. Oğlum üçün, qızım üçün. Payızını, qış çağını saxlamışam özüm üçün. Gözlərimin nuru qonub övladların gözlərinə.
taqətimi bəxş etmişəm qollarına, dizlərinə. Ömrümü əritmişəm neçə ömrəmə. Alışmışam, od olmuşam. Közərmişəm, köz olmuşam. Çevrilmişəm kömrəmə. Həyat yolum dərə keçib, dağ aşıbdır. Bu dünyanın işinə bax. 80 yaşım tam olmamış karvan gəlib aşrıma yığışıbdır. Bir bədənə bəs eləmir iki qılça. Gedib əsa almalıyam. Qocalığın tufanına tab gətirib dözmək üçün 3 qılçalı olmalıyam. Zəifləmiş gözlərimə indi eynək taxmalıyam. Bu dağlara, dərələrə, övladlara, şüşələrin arxasından baxmalıyam. Budur mənim ömür payım. Ömrümün baharını pay vermişəm. Oğlum üçün, qızım üçün. Payızını qış çağını saxlamışam özüm üçün. Saxlamışam özüm üçün.